Azərbaycan məscidlərində Ramazan bayramı namazı Əjdərbay bəy məscidində aprelin 10-u saat 08:00-da, Təzəpəmir məscidində isə saat 09:00-da qılınacaq. Bu barədə Qafqaz müsəlmanları idarəsindən məlumat verilib bildirilib ki, bayram namazı həmçinin digər məscidlərdə də saat 08:00 və 09:00-da .00 qılına bilər. Namaz vaxtının məscid imamlarının cemaatin istəyinə uyğun olaraq müəyyənləşdirilməsi mümkündür. Qeyd edək ki, bu il Azərbaycanda Ramazan ayı martın 11-də başlayıb, Nazirlər Kabinetinin müvafiq qərarına əsasən aprelin 10-u və 11-i Azərbaycanda Ramazan bayramı qeyd edilir.